Yallah. Vaxtınız xeyir olsun. Əziz və hörmətli qonaqlar, mehriban dostlar, xanımlar, cənablar. Bu gözəl ziyafətə gələn, bu gözəl müəssisə toplaşan dəyərli Talış elimin, Talış xalqının gözəl sakinləri, gözəl insanları xoş gördük. Hər birinizi bu gözəl Elçin Şadlıq Sarayında göz aydınlığı veririk gözəl insana. Bak sakallar burada iştirak edir. Allah hər birini var eləsin. Mən göz aydınlığı verirəm. Əvvəla mən Tural Cənublu öz adımdan Qardaşlar Instrumental Ansamblı dəyərli sənətkarlarımızla beraber eşq olsun. Çox sağ olun. Yəni sənə nələr var olsun. Hamınıza xoş gəldim deyirəm bir daha. Bu gül nəvəniz böyük bala olsun, böyük kişi olsun. İmam adıdır. Qoy onun adı ona kömək olsun. Allahın nəzəri hər zaman üstündə olsun. Qoy uca Allah bütün balaları öz pənahında, öz dərgahında saxlasın. İnşallah deyək. Bu gözəl nəsil gözəlləşdirən, işıqlandıran bizim Dağlar oğlu. Dəniz studiyasının rəhbəri Arzuman qardaşım. Sən salamlayıram. Əli qolun var olsun. Xidmət göstərən qardaşlar, dostlar var olsun. Əliniz qolunuz var olsun deyirəm. Hər birinizə bir daha nuş olsun. Könlünüz, əhvalınız xoş olsun deyirəm.